İsmaili sakini bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Hadisə rayonun Lahıç kəndinə yaxın ərazidə yerləşən istirahət mərkəzinin süni gölündə baş verib. İsmail rayonu Mincək kənd sakini 1992-ci il təvəllüdlü Muradov Ramin Mehmanoğlu göldə balıq tutarkən ehtiyatsızlıq edib və suya yıxılaraq batıb. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Dövlət Sularda Xilas Etmə Xidmətinin əməkdaşları Ramin Muradovun cəsədini suda batdığı yerdən 8 metr aralıda çıxararaq adiyyəti üzrə təhvil veriblər. Faktla bağlı İsmail rayon polis şöbəsi tərəfindən araşdırmalar aparılır. Gültəkin Əliyeva, İlham Əhmədov, Dünya TV.